kreditlə Kupçalı 2 otaqlı tam təmirli bir bina evi çəkib sizə təqdim edirik. Xırdalan şəhəri, Qafqaz Universitetinin yaxınlığında. 2 otaq Kupçalı, əla təmirli, orta mərtəbə, orta blok, tək şəxsiyyət vəsiqəsi ilə mənzilin əsas giriş hissəsidir. Təmir superdir. Bina super binadır. Binaya söz yox. Yer əla bir yerdir. Məktəbə, avtobusa, necə deyim, Qafqaz Universitetinə çox yaxın bir məsafədə yerləşir. Əsas seyf qapısıdır. Daxil olduqda geniş bir mətbəx. Qeyd edirəm, orta mərtəbə, orta blokdur. Super bir mənzildir. Təmiridir, dizaynıdır, keyfiyyətidir. Ən əsası nədir? Kupçalı mənzildir. Tək şəxsiyyət vəsiqəsi, faizsiz daxili kreditlər. Deməli, mətbəx deyil, mətbəxdən eyvana çıxış var, qaz sayğacı. Orada bina. Qeyd edim ki, binada tam yaşayış var. Bu mənzil bir ədəd qalıb. Aldın, vsyo, sənindir. Daha başqa növbəti etap yoxdur. Nə balaca kvadrat, nə böyük kvadrat. İri bir yataq otağı. Mən bayaqdan danışıram, danışıram. Heç demirsən ki, kredit şərti nədir, bunu denir. Nəsə, kredit şərti nədir, onu deyim. İlkin ödəniş 65 min manat. Aylıq 1504 manat ödəmə şərti ilə. Evin ümumi satış kvadratı 1 kvadratı 1800 manatdır. Evin ümumi kvadratı 66.20 kvadratdır. Ev orijinal 2 otaqlı bir mənzildir. Yataq otağı da buna çəkdik, təqdim elədik. Qonaq otağı. Geniş, iri qonaq otağı super də, yəni binanın tikintisinə, keyfiyyətinə, mənzilə söz ola bilməz. 65 min manat ilkin ödəniş. Sən gəl keç ora, oradan belə start götür gəl. 65 min manat ilkin ödəniş, 36 ay ayda 1504 manat. 66.20 kvadratdır. Bir kvadratı 1800 manata təklif olunur ki, bu gün üçün bazarda bu qiymətə Blue City-də Padmayak ala bilərsiniz. Blue City-də bu kvadratı bu qiymətə Padmayakan ala bilərsiniz. Kupçası da hələ yoxdur. Mən sizə kupçalı, tam təmirli, əla mənzil təklif edirəm. Bu fürsəti qaçırma.